Azərbaycanda koronavirus infeksiyasına 368 yeni yoluxma faktı qeydə alınıb, 918 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə, COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 10 nəfər vəfat edib. Görkəmli alim, dövlət mükafatı laureatı Məhtər Elm Xadimi, Şöhrət və Şərəf Ordenli, Neft Kimya Prosesləri İnstitutunun Sintetik Yağların Sintez və Texnologiyaları Laboratoriyasının rəhbəri, akademik Məhərrəm Məmmədkarov 98 yaşında vəfat edib. Bu barədə Azərbaycan Milli Elmlər Akademiyası məlumat yayıb. Qeyd edək ki, Məhərrəm Məmmədkarov Xarici İşlər Naziri Elmar Məmmədkarovun atasıdır. Yanvarın 1-də pedagog və metodist, pedagogika üzrə fəlsəfə doktoru dosent Mədinə Qiyasbəyli dünyasını dəyişib. Bu barədə Bakı Slavyan Universiteti məlumat yayıb, bildirilib ki, Mədinə Qiyasbəyli uzun sürən xəstəlikdən sonra vəfat edib. Bugün günorta 12:00-dan axşam saatlarına qədər paytaxtın əsas prospektlərindən birində hərəkət məhdudlaşdırılıb. Bu barədə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat xidməti məlumat yayıb. Rəsmi məlumata görə Ziyabünyadov prospektinin Koroğlu qovşağından 20 yanvar dairəsi istiqamətində olan hissəsində yerləşən birinci tuneldə giriş bağlanıb. Səbəb olaraq ərazidə aparılan işıqlandırma sisteminin təmiri göstərilir. Dünən vəfat edən Azərbaycan Xalq Cümhuriyyəti tarixinin görkəmli tədqiqatçısı, tanınmış ictimai xadim diplomat Ramiz Abutalıbovun nəşi sabah günorta saatlarında Rusiyanın paytaxtı Moskvadan Bakıya gətiriləcək. Bu barədə rejissor Tahir Tahirovic məlumat verib. O qeyd edib ki, Abutalıbovun nəşi bugün vəfat etdiyi xəstəxanadan təhvil alınacaq. Sabah günorta saatlarında isə Bakıda olacağı planlaşdırılır. Xatırladaq ki, Abutalıbovun nəşi Bakıda 2-ci fəxri xiyabanda dəfn olunacaq. Tesla və SpaceX-in qurucusu Elon Musk 2022-ci ilin sonuna kimi insana bənzər robotun işlək prototipini yaratmaq niyyətini açıqlayıb. Robot Tesla Bot adlandırılacaq. İnsana bənzər robotun təkamül edə biləcəyi güman edilir. İlk növbədə Tesla Bot insan üçün sadə işlər görəcək. Təsərrüfatda tərəvəz və ya meyvə yığacaq. Milli Hidrometeorologiya Xidmətinin Hidrometeoroloji Proqnozlar Bürosu xəbərdarlıq yayıb. Bürodan verilən məlumata görə yanvarın 2-si axşamdan 3-ü günün 2-ci yarısında da şimal-qərb küləyinin 15-20 metr saniyə, arabir 23-25 metr saniyə, 4-ündə isə cənub-qərb küləyinin 15-20 metr saniyə, arabir 23 metr saniyə dək güclənəcəyi gözlənilir. Azərbaycanın rayonlarında yanvarın 2-si axşamdan 3-ü günün 2-ci yarısına dək 4-ü axşam bəzi yerlərdə havanın yağıntılı olacağı, qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var.